Rəsul Ali xoşbəxtlik beyindədir. Müəllif deyir ki, əgər xoşbəxtlik axtarışına çıxmısınızsa, heç də uzağa getmək lazım deyil. Çünki xoşbəxtlik insanın daxilində, yəni beynindədir. Mən ümumiyyətlə ətrafımda olan uşaqlara, yeni yetmələrə kitab axtaranda belə sözün əsl mənasında gecələr qaldıram ki, mən onlara necə bir kitab seçim ki, həm dili sadə olsun, həm də uşaq həqiqətən bu kitabdan düzgün məlumat əldə etsin, özü üçün faydalı olan bir məlumat əldə etsin. Və məncə bu kitab elə kitablardan biri hesab edilə bilər. Düzdür, siz bu kitabı oxuyanda deyə bilərsiniz ki, bunun içində olan sözləri mən gündə 45 dəfə öz uşağıma deyirəm. Amma gəlin belə bir şeylə razılaşaq ki, yeni yetmələrin elə bir dövrü olur ki, o dövrdə valideyn nə deyir desin, xeyri yoxdur. Ətrafdan deyilən söz onlara həmişə daha xoş gəlir. Və biz də belə kitablar vasitəsilə öz sözlərimizi onlara dolayı yolla çatdıra bilərik. Yəni, həm öz istədiyimiz sözləri dedizdirə, həm də onlara kənardan deyilirmiş kimi bir effekt yarada bilərik. Bu kitabın ən sevdiyim cəhətlərindən biri də oldu ki, motivasiya verəndə bizə kənardan yox, elə birinci öz həmyerlilərimizdən danışmağa başladı. Və birdən hər birimizin bildiyi, amma çox tez-tez unutduğumuz ən əsas qaydaları bizə xatırlatdı. Məncə, hər birinizin oxuyub bəyənəcəyi və ətrafınızda olan uşaqlara oxudacağı kitablardan birini çevirə bilər xoşbəxtlik beynindədir. Hər birinizə xoş mütaliələr, çox sağ olun.